Dünən Türkiye'nin Hatay vilayetinde baş veren 6,4 bal gücünde zelzele vaxtı səmada qeyri-adi işıqlama ortaya çıxıb. Yenyavaz.com haber verir ki, mesele ile bağlı Türkiye Prezident Administrasiyasının Kommunikasiya Şöbəsi açıqlama yayıb. Bildirilib ki, zelzeleni ortaya çıxaran enerji suxurlardaki bəzi elektrik xüsusiyyətlərinin dəyişməsinə səbəb olur. Qırılma xəttində hərəkət başlayanda toplanan enerji sərbəst şəkildə ortaya çıxır. Təkanlar baş verərkən elektrik dəyişikliyi parlaq şüalara səbəb olur. Fəlakət zamanı müşahidə edilən parıltılar yalnız müəyyən şəraitdə baş verir. Bu şüalar yerdən 200 metr yüksəkliyə çata bilir və bəzi hallarda ildırım kimi görünür deyə qeyd edilib. Şüalanmanın zəlzələ anında göründüyü əlavə olunub.